Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Erməni mənbələri tərəfindən Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan əraziləri boyunca göyə vəziyyətin gərginləşdiyi barədə verilən xəbərlər həqiqəti əks etdirmir. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd edilib ki, məntəqədə mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi aparılır, hər hansı toqquşma və ya insident baş verməyib. Erməni mənbələri tərəfindən süni şəkildə vəziyyət şişirdilir. Məqsəd qəsdən isterikaya səbəb ola biləcək abu-hava yaratmaq, ictimaiyyəti çaşdırmaq və yanlış istiqamətə yönətməkdən ibarətdir. Narahatlıq və təşviş üçün heç bir əsas yoxdur. Azərbaycan ordusunun bölmələri əməliyyat şəraitini tam nəzarət edir. Ukraynanın paytaxtı Kiyev şəhərində Rusiyanın daha bir diversiya qrupu zərərsizləşdirilib. Redaktor Azın məlumatına görə son 3 sutka ərzində paytaxtda 150-dən çox diversant məhv edilib, daha 50 təxribatçı isə aşkar edilərək saxlanılıb. Məlumata görə onlar daha çox şəhəri artilleriyaya zərbələrinə məruz qoymağa çalışır, blokpostlara hücum təşkil edirlər. Qeyd edək ki, Kiyevdə diversiya qruplarına qarşı xüsusi əməliyyatlara görə mütəmadi şəkildə gücləndirilmiş komendant saatları da elan olunub.